Salam, hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir və siz CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək olar və bunun üçün sadəcə CBC FM Azərbaycan YouTube və ya Facebook səhifələrinə abunə olmağınız kifayətdir. Bizimlə birbaşa telefon bağlantısında siyasi şərhçi Mübariz Göyüşlü var. Salam. Salamlayırıq sizi. Salamlayıram, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun Mübariz müəllim. Mübariz müəllim, biz ötən gün Xocalı soyqırımının 32-ci il dönümünü yad etdik və xüsusi məqamlarla yadda qaldı. Ələxsus ölkə başçısının Xocalıya səfəri ilə, təkcə Xocalıya yox, həmçinin Xankəndiyə səfəri ilə bağlıydı. Və orada bir sıra fikirlər də səsləndi və əsas məqamlar ondan ibarət idi ki, memorial yaradılacaq və bu memorialın yeri də bəllidir və bu barədə artıq danışıldı. Ümumilikdə səfəri necə qiymətləndirirsiniz? Gözlənilən idi de, yəqin ki, çünki bizim üçün gözlənilən idi. Təşəkkür edirəm, bir daha salamlayıram. Mən hesab edirəm ki, səfər gözlənilən idi, amma məhz 2024-cü ildə bu Xocalı faciəsinin növbəti, Xocalı sözünün növbəti il dönümündə belə bir hadisələri yaşaya biləcəyimizi yəqin ki, çox az adam təsəvvür eləyə bilərdi, bəlkə də heç bir Azərbaycanlı bunu təsəvvürünə gətirə bilməzdi. Əlbəttə, biz inanırdıq ki, oramışaq azad olacaq, biz bu şəkildə ora qayıdacaq, amma məhz bu günlərdə, bu il ərzində və ötən il ərzində bu hadisənin baş verəcəyini təsəvvürünüzə gətirə bilməzdik. Hər birimiz üçün çox duyğulu anlardır, çünki Xocalı elə bir məsələdir ki, nəinki təkcə Azərbaycanlılar üçün, ümumiyyətlə normal insan üçün də bu hadisələrə bir yanə qala bilməyəcək hər hansısa bir milliyyətinə dinindən asılı olmayan hər hansı bir insan üçün də hesab edirəm ki, dəhşətli bir halda onu, bu hadisələri sakit şəkildə izləmək mümkün deyil. İllərlə səni öz vətənində soyqırım edirlər, didərgin salalar, işğal edirlər, dağıdalar və hər cür vəhşiliyi sənə qarşı törədərlər. Dünya da buna bir yanə qala və nəhayət ki, sən özün, öz dövlətin, öz imkanlarınla bu ədaləti bərpa edəsən, ora qayıdasan və orada quruculuq, abadlıq işləri görəsən, təbii ki, bunlar hamısı bizim üçün hələ də haradasa yuxu və xəyal kimi yəni, təsəvvür edirik və mən bütün rəhmətə gedənlər, şəhid olan bütün soydaşlarımıza Allahdan rəhmət diləyirəm. Qazilərimizi can sağlığa arzulayıram. Hesab edirəm ki, bu günləri Xocalı şəhidlərinin də bu torpaqların azadlığı uğrunda döyüşüb şəhid olan hər bir kəsin ruhu şaddır. Onlar bu hadisələri də elə müşahidə edirlər, göylərdən izləyirlər və hesab edirəm ki, onlar da bu hadisələrə bizlər qədər şad olurlar. Və Azərbaycan Prezidentinin məhz-mahir sərkərdəlik qabiliyyəti, peşəkar bir dövlət başçısı kimi, siyasətçi kimi, geosiyasi hadisələri çox dəqiq təhlil edib vaxtında bunu öz dövlətinin, xalqının xeyrinə real prosesləri çevirə biləcək bir lider kimi ortaya qoyduğu bacarıq qabiliyyət bizləri bu vəziyyətə gətirib çıxardıqdır. Mən düşünürəm ki, dünya aparıcı dövlətlər, xüsusən BMT Təhlükəsizlik Şurasının daimi üzvləri qərb ölkələrini əsasında nəzərdə tutaraq qeyd eləmək istəyirəm ki, bu hadisələrə indiyə qədər onların biganə qalması lal, kar, kör kimi bu hadisələri müşahidə eləməsi ağrılıdır. Baxın, biz ermənilərə qarşı heç bir soyqırım etməmişik. Hətta keçənki antiterror tədbirləri zamanı da heç bir mülki şəxsin, mülki infrastrukturun üzərində ziyan olmasına imkan vermədik. Amma bununla belə Fransa başda olmaqla bəzi ölkələr hansısa ermənilərə qarşı bizim aqressiv hərəkətlərimizdən güyədən arası danışırlar, danışmaq cəhd göstərirlər. İndiyə qədər bir dəfə olsun Xocalı faciəsinə obyektiv qiymət verməyən dövlətlərin, xalqların bu məsələdən danışması təbii ki, ədalətsizlik ikili standartlardır. O ki, qaldı Ermənistana, bu günləri Paşinyan Azərbaycanın təqalışarlıqda etkam eləməyə cəhd göstərir. Hələ də 8 kəndimizi işğalda saxlayır. Zəngəzur dəhlizini üzərinə götürdüyü öhdəliyi yerinə yetirməyərək açmır. Sərhədlərin müəyyənləşdirilməsində
obyektif şəkildə davranışlar göstərmir. Ordumuza qarşı, hansı orduya özü də qəhrəman orduya qarşı, qalib ordunun əsgərinə qarşı atəş açır, Fransanın cəsarətləndirməsini vəsələ və bütün bunlardan sonra Azərbaycanın təcavüzkarlıqda ittiham edir. Erməni Xocalı soyqırımı kimi bir hadisəni törətmiş erməni xalqı, Ermənistan dövləti, onun indiki və gələcək dövlət hökumət başçıları ümumiyyətlə utanc hissindən danışmamalıdırlar. Yəni belə məsələlər, utanc hissindən qırağa çıxmamalıdırlar. Onlar hesab edirəm ki, bu hadisələrə görə Azərbaycan xalqının üzr istəməlidirlər və təzminat ödəməlidirlər. Bəs bunları tələb eləmək Azərbaycan dövlətinin səlahiyyətində olan bir məsələdir. Amma mən hesab edirəm ki, bu məsələləri tələb eləmək tam təbii bir haqqıdır Azərbaycan. Azərbaycana qarşı ərazi iddiasını hələ də saxlayan bir dövlət görün bizə qarşı hansı davranışları göstərmək istəyir və kimin təcavüzkar olub, kimin təcavüzə maruz qaldığı da artıq gün kimi ortada. Faktlar hamısını sübut edir. Mübariz müəllim, ümumiyyətlə biz xüsusilə qeyd olundu ölkə başçı tərəfindən ki, 30 ildə keçsə, 300 ildə keçsə bu ağrı unudulmayacaq və memorialın təməlinin qoyulması, memorialın planlaşdırılması, yerinin və formanın, strukturun təyin olunması da yəqin ki, bunun bir göstəricisidir. Bu, belə deyək, Holokostun necə ki memorialları var, Xocalı soyqırımının da memorialı olacaq və ola bilərmi ki, bu dünya ictimaiyyətinə bir qədər, belə deyək, yenidən bir, bu memorial, belə deyək, kiçik bir işarə olacaq ki, bax, bunu unutmaq olmaz. Buna hələ də siyasi dəyərləndirmə, qiymətləndirmə düzgün verilməyib bu qədər il keçməsinə baxmayaraq. Belə bir memorial kompleksin tikintisinə başlanılması hesab edirəm ki, bizim tarix üçün, tarix yaddaşı üçün, xalqımızın gələcək nəsillər üçün bu məsələləri yaşatmağımız və doğru şəkildə çatdırmağımız baxımından çox önəmlidir. O ki, qaldı əcnəbilərə, əlbəttə, belə deyək, o böyük dövlətlər, onların təmsilçiləri bayaq da qeyd elədiyim, nəyin baş verdiyini çox dəqiq şəkildə bilirlər. Kimin təcavüzə məruz qaldığını, soyqırımına məruz qaldığını yaxşı bilirlər. Və təsəvvür edin ki, indiyə qədər bir neçə dövlət bu hadisəni tanıyıbdır və o dövlətlərin içərisində heç bir həmin o böyük dövlətlər yoxdurlar. Onlar bu məsələlərə əhəmiyyətsiz yanaşırlar, diqqət eləməyir. Ona görə bu kompleksi də onların nümayəndələrini ziyarət edəcəyinə və yaxud ədalətli çıxışlar edəcəyinə inanmıram. Amma bu birincisi bizim xalqımızın özü üçün, tarix yaddaşımız üçün, gələcək nəsillər üçün, gələcək gənclər üçün, övladlarımız üçün önəmlidir. Biz ermənilərin vəhşiliyini unutmamalıyıq, unutdurmamalıyıq. Digər baxımdan da dost və qardaş xalqların, dövlətlərin nümayəndələri Bakıya, Azərbaycana, Qarabağa, Xocalıya gələcək insanlara göstərmək baxımından da önəmlidir, əhəmiyyətlidir. Ona görə də hesab edirəm ki, orada Cənab Prezident də qeyd elədi ki, o bu kompleksin Bakıda mı yoxsa hansısa bir yerdə olması ilə bağlı, yəni illər ərzində tərəddüddə olub ki, yəni bu harda salınsın və hər halda Prezident İlham Əliyev də daxil olmaq, hər bir Azərbaycanlının qəlbində bir ümid var idi ki, biz mütləq ora qayıdacağıq və bu gün də qayıtmışıq. İndi çox doğru bir və çox dəqiq bir seçimdir ki, biz Xocalıda bunu inşa edirik. Ən möhtəşəm, yəni ədalətin zəfər çalmasının ən möhtəşəm nümunəsidir. Təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün. Çox sağ olun. Sağ olun, uğur olsun. Siyasi şərhçi Mübariz Göyüşlü bizimlə birbaşa telefon bağlantısındaydı və dövlət başçısının Xocalıya və təkcə Xocalıya deyil, həmçinin Xankəndiyə də səfərini şərh etdi bizim üçün. Biz isə işimizi yekunlaşdırırıq, gündəm Qarabağ olaraq, amma siz CBC FM-i dinləməyə, eləcə də Facebook və YouTube üzərindən izləməyə davam edin. Sağ olun, salamat qalın.